Afa xanım, 4 ayda qolunuzda belə hərəkət məhdudluğu var, düzdür? Soyuqlama ilə əlaqələndirdiniz. İndi qollarınızı yana çəkin. İndi yuxarı qaldırın. Ondan artıq getmir. Olur. Ağrıyır. Ağrı harda olur? Burada olur. Yaxşı salın. Arxaya eləyin qollarınızı. Arxanızı çöndərin. Aha. Qolunuzu qaldırın, belisə qoyun arxadan. O əliniz getmir. Sol əl getmir. Aha. İndi çönün, əllərinizi belə saxlayın qabaqda. O əldə əsmə də var. Aha. Yumun, açın qollarınızı, əllərinizi. Əlinizi yuxarı qaldıranda ağrı çininizdə hansı nahiyədədir? Bir də qaldırın. Ondan artıq qalxmır. Buradadır. Bax, qolu qaldırmaq istəyirəm, burada kilitlənir. Heç mümkün deyil. Bax, fikir versən, qol qalxmır. Daşlaşım, arxaya da heç getmir. Qabağa da məhdudluq var, amma gedir. Arxaya həqiqi etmək mümkün deyil. Burada elə bil ki, nəsə qalıb mal. Belə eləyəndə ağrı verir. Bir arxaya eləyəndə, əsasda yuxarı eləyəndə ağrı verir. Dünən bugün sizə iğnə vurduq, bir də hərəkət verdik. İndi əllərinizi qaldırın yuxarı. Gözə çarpan dərəcədə fərq var. Gözə çarpan dərəcədə ki, əlləriniz yaxşı qalxır. Qaldırın. Ay maşallah, yaxşıdır. İndi zəhmət olmasa arxa mənə durun. Dünən elə də yoxlamışdıq. Əllərinizi arxadan aparın. Aha, o əl ucu yavaş-yavaş gələ bilir ora. Gəlmirdi. Yeni dənə prosedurdan sonra özünüzü necə hiss edirsiniz? Yaxşı. Bəs dirsəyiz də açılmırdı, dirsəyiz. Dirsəyim yaxşıdır. Yaxşı oldu. Ucu açıldı İndi dirsək. ağrı yoxdur. Belə qatlayanda ağrı verir. Ağrı verirdi, indi yoxdur. Aha, bir də qaldır, bir də baxım. Ay maşallah. Nəsə heç belə getmirdi.